məxtələsi. Anam, bacım, qız gəlir. Hələ ayaqlı qız gəlir. Bu sevginin yolları qayğılı, əzablı və kədərlidir. Deyirlər, həsrət nə qədər uzun olsa, vüsal o qədər şirin olar. Asanlıqla əldə edilən nə varsa dəyərini tez itirir və ya tez adiləşir. Sevgi axı səbir, təmkin, həm də mübarizə istəyir. Həqiqət və ünvanı isə yalnız qaliblər çatır. 10 bölümdən ibarət olan Sevginin ünvanı serialında tamaşaçılara həyatın əsl üzü nümayiş olunur. Maksimum çalışdıq ki, bu reallığı çatdıraq və mən sizə deyim ki, aktyor heyətindən elə məqamlar var idi ki, elə ifalar var idi ki, hətta çəkiliş meydançasında psixoloji gərginlik yaradırdı. Yəni, bizim özümüzə belə bəzi məqamlarda çətinlik yaradırdı. Səmimi öz adıma deyim ki, bəzən o abu havanın içinə girirdim. Hələ bilirdim, doğrudan da hadisələr canlı şəkildə baş verir. Yəni, aktyor heyəti də çox güclü idi. Azərbaycan televiziyasının məqsədi sadəcə reyting xatirinə efirə serial vermək deyil. Sadəcə tamaşaçı yığmaq üçün serial vermək deyil. Ya reklam cəlb eləmək üçün serial vermək deyil. Bizim ən öndə məqsədimiz Azərbaycan tamaşaçısını marifləndirməkdir. Acılı şirinli anlardan ibarət gündəlikdir. Serialda 21-ci əsrin ən qlobal problemləri, narkomaniya, erkən nigah, gender bərabərsizliyi ilə bağlı problemlər öz əksini tapıb. Günümüzün bütün aktual mövzuları məhz bu serialda cəmlənib. Sağ olun. Məkanlara baxmağa gedəndə insanlarla görüşürdüm və mövzunu insanlara deyəndə insanlar həqiqətən dalgışlayırlar ki, həqiqətən çox böyük bir problemdir. Həm erkən nigah, həm belə deyim də, xanımlara, qadınlara şiddət və ən böyük problemimiz olan narkomaniya. Bəzi insanlar öz övladlarını görür orada, bəzi atalar öz qızlarını düşünürlər ki, mənim qızım erkən nigah olarmı? Yox, həqiqətən də biz orada insanlarımıza mesaj göndəririk ki, xanımlarımızın daha çox təhsil almağa ehtiyacı var. Çəkilişlərə başa çatan serialın artıq 3-cü bölümü yayımlanıb. Serialın layihə rəhbəri Həmid Əsədzadə, quruluşçu rejissoru Zaur Zeynal, ssenari müəllifi Leyla Qədirzadə, prodüseri Nicat Həsənli, quruluşçu operatoru isə Akşin Rızaevdir. Baş rolları isə Natəvan Qeybani, Türkay Cəfərli, Günəş Mehdili canlandırır. Qeyd edək ki, serial hər həftənin çərşənbə günü saat 21:00-da Azərbaycan televiziyasında təqdim olunur. Təkrarı isə bazar günü saat 19:00-da yayımlanır. Hüsaləmə Məzzadə, Emin Qəhrəmanzadə, Mədəniyyət Xəbərləri.